verirlər və qısa şəkildə mən haqqda məlumat verirlər. Həqiqət artıq, ondan da mən haqqda qısa məlumatımız var. Və onlar eyni zamanda mənə çatdırırlar ki, Eynalıda, başqa kəndlər də bildiklər, Eynalıda müəyyən qədər ən çox məhzələti Eynalıda əsas problem su problemidir, su arama problemidir, bir çox kəndlərində də problem var. Bundan əlavə, yəni təbii ki, bu bir məsələnin qısa fəkildə burdakı deyil ki, bəzən hər hansı niyyət və millət vəkilləri bildirirlər ki, mən yol çəkən deyiləm, mən qaz işıq su çəkən deyiləm və s. bu ifadələrlə öz məsuliyyətlərindən, məsuliyyətlərini üzərlərindən atırlar. Bəli, onlar özləri çəkmirlər, işləri onlar özləri görürlər, amma bu məsələləri onların borcu düşür. Milli Məclisdə, Ali Tribunada xalqın birləşdiyi bütün problemləri, nəinki işıq, su, qaz və s. bütün bu cür yolların çəkilişi problemləri Ali Tribunada qaldırsınlar, səsləndirsinlər və dövlətin müvafiq idarələrinə müəyyən istiqamətlər versinlər, onlarla məsləhətləşmələr aparsınlar, layihələri və digər həmin rayona kəndə salsınlar. Yəni, onlar bu o deməkdir ki, eyni zamanda onlar bu işlərin görülməsində hansısa formada iştirak edirlər. Yəni, təbii bunun özü çox böyük bir formadır. Yenə də biz ən əsas burada platformama keçmək istəyirəm. Bizdə ən birinci problem, ümumiyyətlə tək bu Astapa üzrə deyil bu problem, bütün Azərbaycanın digər bölgələri üzrə olan problemdir ki, seçicilərlə, yəni əhali ilə millət vəkilləri arasında ünsiyyət, bağlılıq yoxdur. Demək olar ki, çox yox səviyyəsindədir. Haradasa təxminən 4-5 il, 3 il hansısa bir seçkidən seçkiyə ünsiyyət qurulurlar. Hansısa bir şirkətlər verməyə çalışırlar, yaxud da birbaşa açıq şəkildə bildirirlər ki, biz seçimə etməyəcəyik. Amma ən birinci məsələ ünsiyyətin qurulmasıdır və mən inşallah seçiləcəyim təqdirdə ən azı 2 aydan bir, yəni Astapada olacaq və birbaşa əhali ilə ən yaxın ünsiyyətdə olacaq, onların sizin içərinizdə olacaq. Sizin problemlərinizi dinləyəcəm, sizin hər hansı təlim tək dinləməklə deyil, bu problemlər qeydə olacaq keyfiyyətlərinə və onun həlli istiqamətində müəyyən işlər, yəni tribunadan səsləndirilmək, yaxud da qanun verildikdirsə, onun həlli istiqamətində işlər görməyə çalışacaq. Buna tam əmin ola bilərsiniz. Və eyni zamanda daha sonra əsas problemlərdən biri, məsələn, işsizliklə bağlıdır. Bu da tək yenə də Astapa ilə bağlı problem deyil. Amma bunun üçün də müəyyən işlər görməkdir. Məsələn, burada çoxlar da bilir ki, çox Bakıda, ailədə də müxtəlif yerlərdə çox yaxşı ingilis stadlar var. Yəni, qismənlər var. Onlar bu yatırımları etmək istəyirlər. Amma məlum məsələlərdən görə hansısa bir formada onlar rayona bu investisiya yatıra bilmirlər, şirkət, fabrik və digər məhsələrin filiallarını yatırdığında atıra bilmirlər. Bunlar da təbii ki, millət vəkilinə hansısa formada görəcək işlərdən biridir. Elə ki, həmin şəxslərlə mən birbaşa əlaqə saxlayaraq, yerli icra, məsələn, Astapa rayon icra hakimiyyəti, icra hakimiyyətinin başçısı və digər aidiyyət şəxslərlə onları ortaq mətrəzə gətirib, onların qarşılıqlı məsələlərini həll edib, bu məsələləri kökündən həll edilmək olar. Yəni, bu qədər mənim tanıdıqlarımda kifayət qədər investisiya yatırmaqda maraqlı olan şəxslər, şirkətlər var ki, rayonda gəlib müəyyən biznes işləri görmək istəyirlər, amma məlum səbəblərdən onlar bir şey də bilmirlər. Və biz düşünürük ki, icra hakimiyyətində həmin biznesmenlər arasında ortaq əlaqələr qurub, onlarla danışıq aparıb, ortaq razılığa gətirib, onların Astapada hər hansı bir şirkət, fabrik, müəssisə tikintisinə, beləliklə də işsizliyin aradığını qaldırmaqla müəyyən qədər
burada təbii konkret rəqəmlər üzərində çalışırıq. Yəni ilk biz nəzərdə düşünürük ki, minimum 500 nəfərlik ən azı bu tipli bir və ya bir neçə müəssisə fəaliyyətə başlamalıdır. Daha bir məsələ eyni zamanda minimum əmək haqqında olan uşaq pulunun bərpa olmasına çalışmaq. Bugün ölkədə bir çoxları bu fikri səsləndirilir. Mütəxəssislər də, müxtəlif millət vəkilləri də bu fikirləri səsləndirir. Yəni, mən də bildirirəm ki, uşaq pulunun bərpa olunması istiqamətində Milli Məclis Təyyəti də müxtəlif ailələrdə uşaq pulunun bərpa olunması istiqamətində ən aktiv millət vəkillərindən biri olacaq və bu işin həll olunmasına kimi əlindən gələni əsirgəməyəcək. İnşallah, və başqa bir məsələ də burada var ki, məsələn, rəsmi düzdür, rayon yerində o qədər rəsmi işləyənlər olur. Rəsmi iş işləyən şəxs xanımlar, analar bir dəfəlik uşaq dünyaya gələrkən bir dəfəlik müavinət alırlar. Düzdür. Bunlar bir dəfəlik uşaq üsulu deyilən bir anlayış var ki, bu bir dəfəlik müavinət üçün hazırdır. O uşağa aiddir, amma uşağın doğulmasına görə müavinət təxminən 1500 manat məbləğindədir ki, hansı ki bu yalnız işləyən şəxslərə alır. Burada isə müəyyən qərarsızlıq var, çünki əslində bu işləməyənlərə qoyulmalıdır. Və bunun da qanunvericiliyə birbaşa salınmasına ki, uşaq anadan olduğu zaman işləyənlərlə bərabər işləməyən qadınlara da bir dəfəlik müavinət verilsin. Bu da minimum əmək haqqının 5 mislinə qədər nəzərdə tutulur, hansı ki təxminən 1250-1500 manat arasında edilir. Daha sonra bizim qanunvericiliklə bağlı təkliflərimiz çoxdur. Məsələn, burada pensiya yaşına bağlı müəyyən təkliflərimiz var. Ümumiyyətlə, burada bir çox ölkə